Həyat Gözəldir verilişinin bu bölümündə Hacı Nuranın qayğıya ehtiyacı olan insanları ziyarət etməsi. Karantin müddətində xalq artisti Elmira Rəhimovanın qonağı olduq. Sənətkar səhhəti ilə bağlı danışıb, arzularından da söz açdı. Görkəmli virtuoz, qarmon ifaçısı Zakir Mirzəyev ilə maraqlı söhbət. Karantin müddətində musiqiçinin günü necə keçir? Mərhum xalq artisti Rafael Dadaşovun ölümündən öncə bizə verdiyi özəl müsahibəsi. Yeni növ koronavirustan necə qorunmaq olar? Bunun üçün biz nə etməliyik? İctimai yerlərdə məsafə saxlayın. Xəstəlik simptomları olan insanlardan ən azı 1 metr aralı dayanmağa çalışın. Maskalar ağız və burun layihəsini tam örtməlidir. Maska taxarkən əmin olun ki, üzlə maska arasında boşluq qalmayıb. Asqırarkən və öskürərkən ağzınızı bükülmüş dirsək və ya safet parçası ilə örtün. Gigiyenik qaydalara əməl edin. Əllərinizi mütəmadi olaraq sabunla yuyun. Heyvanlarla kontaktı məhdudlaşdırın. Onlara toxunduqdan sonra əllərinizi sabunla yuyun. Qidalar lazımi temperaturda bişirilməli və saxlanılmalıdır. Koronavirusa birlikdə qalib gələk. Hər yeni başlayan gün yeni bir səhifə deməkdir. Hansını ki, xoş, gözəl və faydalı əməlləri əks etdirən rəsimlərlə bəzəyə bilərik. Əgər bunu bacarsaq, təbii ki, bu günlər bizim üçün unudulmaz olacaq. Elə bu gözəl niyyətlə, xalqımız üçün bu çətin dönəmdə ehtiyacı olan insanları və görkəmli sənətkarları ziyarət etmək istədik. Kim bilir, bəlkə də bu əməllər bizim həyatımıza bir rəng, bir özəllik və təbəssüm qatır. Özümüzdən savayı başqalarını düşünmək, onlara əl uzadıb dəstək olmaq gündəlik həyatımızın bir parçasına çevrilib. Yolumuz nə qədər uzun olsa da, yorulmaq, usanmaq bilmirik. Çünki uzun illərdir ki, bu işi sevə-sevə görürük. Ünvanları dəqiqləşdirib yolumuza başladıq. Amma biz bu nəcib yolda tək deyildik. Bizimlə bərabər Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin zəhmətkeş kollektivi də var idi. Daha doğrusu desək, sözü gedən idarənin rəhbəri Cəlil Məlikov və onun əməkdaşları. İlk gedəcəyimiz ünvan Hüseyin Cavid prospektində yerləşən ayaqqabı köşkü idi. Bəli, düz eşitdiniz. Bu köşkdə nə ayaqqabı yamayırlar, nə pinəçilər oturur. Burada Zərifə adlı tənha ana yaşayır. Özü də nə az nə çox, düz 20 ildir. Taliyin sınadığı, həyatın döydüyü qadındır Zərifə ana. Dünyanın hər zülmünü görsə də, amma yaşamaq istəyi bütün çətinliklərə qalib gəlib. Mən 20 ildir buradayam. Bircə bizim yaxşı evimiz olub, yaxşı yaşayışımız olub. Özü bakıram, çəzəndiyəm özüm.
Özüm cavabçıman ya. Kardeşim ne bileyim. Ameliyat sularım var. Ahri bütün geldim. Bir de oldum. Başıma geldi ki beni aldılar. Öğüt de pulun altı verdiler bana. Pahalı öğüydü. Geldi buraya kvartrant oldu. Onun akorsuydu. Anam su gitti. Hamza ana burada rahmete gitti. Burada kaybettik. Acınıram, bağırıyorsun. Beni çok köpeğiyim. Allah sağlasın. Allah ona sabah versin. Allah köpeği olsun. Olmasaydı çok da ben ölmüştüm. Sonra buranıymışım. Kul kısaldı. Kadını bizi kolladı. Bizi üyesi. Camatın yardığı geldi. Buranı verdiler. Buraya keçmiş köşküydü. Şimdiki vaziyette nece dolaşsın, nece ya? Yemek kim pişirir? Danıştı. Yemeği böyle komşular pişirirler, getirirler, gider bakarlar böyle. Kışın gününde nece dolaşsın, böyle soğuk yerde? Ben yürüyüşmüşüm altınlar. Sen peşlerim beni saklayır. Sen olmuşsan ölüm vardır bir hiç durabilmişsin? Hiç durabilmem. Kenarda dururdum, otururum eliydim. Sonra ki... Kim bakı bir döze yıkıldım, ayağım sındı, bir ayağım kısırdı, bir ayağım uzun. Orada işlemiş. Ayakkabı köşküne sığınan Zərifə xanım bugün ad günü keçirirdi. Xəstəlikdən əziyyət çəkən və min bir dərdi olan bir insan üçün təbii ki ad günü sıradan bir gün kimi sayılır. Amma bizim gəlişimiz onu çox sevindirdi. Hədiyələr gətirdik, problemlərini soruşduq və əlimizdən gələn yardımı etdik. Bilirsən, mənə torbaq bağışlayıb, bilirsən də onu da. Oranı tikmək lazımdır. Oran bir pul lazımdır, kömək edən lazımdır. Əlimə nə düşür oldu ki, yeməyə zada gedir. Eləyir pul, bənəçinə. Bir də bilirsən, alçınıram, mənə aldılar. Məni vəkil aldı. Mən onu camalına köpək-köpək sən qayadan qalmadı bura getirdim. Kömək elədilər. Yine de pulunu verdin ona? O hamını aldı məndən. 10.000 manat pul aldı məndən. Gülü bütün işləri düzəldəcək, eləyəcək. Məni aldatmışlar da, sən bilirsin də. O məni oğlardan 5% aldı. Heç mən heç şey, qol çəkməmişəm, eləməmişəm. Özlərindən arxı verdilər, bilən mən onu çıxartdım, yenə doğranı. Hamısı olaraq haça afir etdilər. Onun pulunu özünə, o üstlikdi özü üçün, yenə de. O mənim pulumu yiyib, Allah'ı bana, Allah'ı tapsın. Xəstəliyin çöhrəsinə gətirdiyi solğun görkəmində bir yaşamaq istəyi duyduq. Ağrısız, acısız, sərhədləri olmayan, məhdudiyyətsiz yaşamaq istəyi. Bunun üçün Zərifə anaya balaca bir ev də bəs edər, hansında ki qalan ömrünü bir az rahat yaşayar. Mən o kömək lazımdır ki, mənə yaxşı müstəntik versinlər, mən tapışırsınlar, işimi düz vaxtınlar, mən... Bütün arka bir adım olan neyiniyiblər. Bilirsən, babamın adından bir mənə kömək eləsinlər. Başa düşürsən, əlimdə gənə bir... Daha bir maldır mənə çıpıldı yığırım, heç unutmasalarım. Başlayaram oranı dikməyə. Başa düşürsən. Yani deyin ki, buranın müvəqqətidir, həmişə burada qalır. Buranın müvəqqətidir, əlbəttə buranın müvəqqətidir. Buranın da yeysi var, bugün sabah indi deyəcəyim mən, bir dəfə deyib mənə. Gəni deyəcəyim mənə, şeydə bayra mənə, acı qalacağım. Otura bilməsin, nədə yox? Belə də bağlıca ərdən otururam. Ne yaxşı televizoru vermişsin mənə, olmasa bağdım saxtı yerdir. Hələ onunla yola gedirəm, hələ bir adam da oturur burada, məyini danışır. Bu xalatın iki doğuq onunla yazdığında sən getirdin. İndi karantin dövrüdür yazdığında, mənə çox çətindir. Adamlar az gəlir,
Çünkü adamlar bırakmıyorlar zaten. Bir düzeni görüyorum hepsini. Ona göre kalmışım böyle. Bizimle dertlerini bölüşen Zarife ana göz yaşını saxlaya bilmedi. Ağladı. Ama bizi gördüğü ve unutulmadığı için. Benim adımın bir kurumum gelmişti. Ben söndürmüştü. Allah sizi söndürsün. Kim bu kafını tanıyır, kim bu kafını döyür mene, valla mene, bu güzelliğinlere. Allah mene bezülmesin onlara. Çünkü üç gün deyim mene, özü yalan, mene demirəm, mene günüm bu deyim. Mene bağlarım, mene yok. 68 yaşınız mübarək, əziz Zərifə ana. Həmişə belə iradəli və güclü olun. Çünki siz hər zaman bizim yadımızdasınız. Zərifə anayla sağollaşıb yenidən yola düşdük. Gedəcəyimiz ünvanlar çox idi və vaxt itirmədən yollandıq hər kəsin sevimlisi, Azərbaycanın xalq artisti, unudulmaz səs sahibi Elmira Rəhimovanın evinə. Karantin müddətində sənətkara sovqat gətirdik. Amma təbii ki, bu günlərdə insanın təkcə ərzağa ehtiyacı olmur ki, ünsiyyət, söhbət və mənəvi dəstək də bir o qədər vacib hesab olunur. Hacı Nuranla həmsöhbət olan Elmira Rəhimova karantin müddətində bütün qaydalara riayət etdiyini deyir. Evdə keçirdiyi bu günlər ərzində darıxmamaq üçün müxtəlif məşğuliyyətlər tapır. Kitab oxuyuram. Leyla xanım Əliyeva. Çox istəyirəm onun xatirini. Onun kitabı var məndə, şiir kitabı. Oxuyuram onu. Televizora baxıram. İndi istər-istəməz. Kadınlanda evde neyse eləyirəm ki başım qaçsın. Gəncliyi, yaradıcılığı, gözəl səsi və istedadını öz xalqından əsirgəməyən Elmira Rəhimovanın Azərbaycan incəsənətində xüsusi yeri var. Dünyanın 60-dan çox ölkəsində konsert proqramları ilə çıxış edən xalq artisti öz adını ölkəmizin musiqi tarixinə qızıl hərflərlə yazdırıb. Onun ifa etdiyi bir-birindən gözəl mahnılar bu gün də hər kəsin yaddaşındadır. Otların dəfini, sihirini, güllərini can. Kəfəs ömür duyur, ömür yoldaşım. Gəncə əzəl gündə könül sirdaşım. Elmira Rəhimova hind dilində ifa etdiyi mahnılarla da tamaşaçıların qəlbinə yol tapmağı bacarıb. Gənc illərindən Hindistanda məşhurluq qazanan müğənni öz ifaları ilə yerli musiqiçiləri valeh edib. O burada Miranzi, Mira, yəni sənət ilahisi adı ilə tanınıb. Elmira xanım Hindistanda təhsil alan ilk müğənni kimi də tarixə düşüb. Hazırda Elmira xanımın səhhətində müəyyən problemləri var. Bu illər ərzində müxtəlif müalicələr alsa da tam olaraq sağala bilməyib. Bu yaxınlarda mən Valensiyadan çıxmışam. Çox sağ olsun Leyla xanım Əliyeva. O mənə çox kömək edib. Çox sağ olsunlar ki, həkimlər mənə qarşı çox diqqətli idilər. Hal-hazırda mən şəkər xəstəliyi var məndə və təzim qalxır. Ona görə də təzim qalxan istər-istəməz məndə tremor olur, yəni başlayıram əsməyə. Əsəndə də
ister istemez çok kalkır terziyim. Ona göre de ne dermanlar veripler, hamısını vaxtı vaxtında kabul edirəm. Həyat Gözəldir verilişini sevə-sevə izlədiyini deyən böyük sənətkar insanlara bir müraciət də etdi. Bu qanun hamımıza aiddir. Biz gəri evdə olaq ki, bu epidemiya aləmi tutmasın. O, bu ölkələrə baxanda bizim çox şükür bizdə irağı olsun, o qədər yoxdur. Azdan çoxdan var, onlar da keçib gedicir. Biz hamımız bir olarıq, hamısını qoruyarıq. Heç kəsin keçməsin bu xəstəlik. Bu saat karantindir. Ona görə hamımız tabi olmalıyıq qanuna. Evdə oturmuşam, iki dənə balkon var. Çıxıram, gəzirəm balkonda, hava alıram, gəlirəm evə. Bağım olsaydı, bağda oturardım. Bağın havası tamam başqadır, balkonun havası tamam başqadır. Ona görə yoxdur da, nəmək olar. Söhbətimiz o qədər maraqlı oldu ki, vaxtın necə gəlib keçdiyini hiss etmədik. Sağollaşmaq zamanı gəldikdə isə yenidən görüşəcəyik deyib, Elmira xanıma möhkəm can sağlığı və şəfa dilədik. Görkəmli virtuoz, qarmon ifaçısı Zakir Mirzəyevlə maraqlı söhbət. Karantin müddətində musiqiçinin günü necə keçir? Mərhum xalq artisti Rafael Dadaşovun ölümündən öncə bizə verdiyi özəl müsahibəsi. Növbəti görüşümüz isə qarmon musiqi alətini xalqa sevdirən sənətkarlardan biri, əməkdar artist, görkəmli virtuoz, qarmon ifaçısı Zakir Mirzəyevlə idi. Azərbaycan radiosunun qızıl fonuna daxil olmuş 135-ə qədər musiqi nümunəsi ifa edən, 100-ə qədər rəqs musiqisi bəstələyən böyük musiqiçi, qarmonu simfonik orkestrlə uzlaşdıran ilk ifaçıdır. Bizi xoş və səmimi qarşılayan sənətkar yaradıcılığında yadda qalan və unudulmaz çıxışlarından söhbət açdı. Mən çox şadam ki, siz gəlmişsiniz. Mən çox şadam ki, siz məni yad etmişsiniz. Allahın köməyinə mən demək üçün yadınızda varam. Allah'a şeyim,
məni yad etmiş gəlmişsiniz. Var olun, çox razıyam. Allahımdan razıyam, sizdən razıyam. İcazə verirsiniz, rahat danışmaq üçün bunu mən çıxardadım. Olar? Evet. 2006-cı ildə Üzeyir Bey'in heykəlinin açılış mərasimi idi. Avstriyada, Viyana şəhərində. Məni ora apardı. Fərhad Bədəybəli, xalq artisti, böyük piyanistimi, dahi sənətkarımı. O mənə zəng vurdu ki, Zahir, sənə demişəm nazir mavininə və sənə də bu siyahıya sahəsindən. Apardılar, mən də getdim oradan. Getdim, orada mənim yeni çıxışlarım oldu ki, Almanlar durdular, ayaq üstə, əl çaldılar da oturmadılar. Sonra xahiş edildi ki, bunu xahiş edildi, bəs Zahir Mizevin solo konserini verin. Səfirliyin zalında mənim bir günlük solo konserimi verirlər, Avstriyada. Aktiv həyat tərzini sevən Zakir Mirzəyev karantin müddətində evdə oturur. Lazım olan qaydalara əməl edən musiqiçi çalışır vaxtını səmərəli keçirsin. Deyir, hər kəs məsuliyyətli olub qaydalara əməl edərsə, tezliklə vəziyyət düzələcək və biz əvvəlki həyatımıza qaydacağıq. Dünyada bu xəstəliyin tamamilə insanlardan sağlaması üçün evdə qalmağın ən böyük əhəmiyyəti var. Hamı bir nəfər kimi prezidentin əmrinə tabi olmalı və onunla birləşməli və onun sözlərini qəbul etməli. O ancaq öz millətinin, insanların sağlamlığını yaşamasını istəyir. Onun üçün də sələndən bəri ki, hamı bir nəfər kimi evdə qalsın. Evdə qal, bu söz gözəl sözdür. Bax, mən də evdə qalıram. Yəni, o mütləqdir ki, əyərlərim, mən bayraq çıxsam, başqasından mənə yolxa bilərim. Məndən gəlirəm, mən evdə ailəmə yolxuduraram, yolxa bilərim. Ailəmdən başqa bir dostuma, tanışıma, yoldaşıma yolxa bilərim. Bununla da xəstəlik uzanar. Evdə qalanda nə işlə məşğulsunuz? Evdə qalanda mən oxuyuram, Nizami Gəncəmin xəmşəsini oxuyuram. Səməbuğunu oxuyuram. Yeni əsərlər fikirləşirsiniz. Yeni əsər, bəli. Bir neçə də musiqiləri bəstələmişdim. Onların arasında deməli, yarımçıq qalanlar da var. Çünki musiqi bəstələmə elə şey deyil ki, elə əyləş, otur, elə düşün, elə özü gələcək, elə deyil. Əvvələ musiqi yeni bir musiqi bəstələmə istəyirsənsən, mütləq ilahıdan gəlməyə deyil. İlahıdan gəlməsən, musiqi demək, qeyfin üzərində işləmə qanunlarına aplikatura deyirlər. İşlədiyim barmaqla gedib başqa-başqa deməyəm fraza, başqa-başqa cümlələr eləyə bilərsən. Milli kökdən uzaqlaşa bilərsən. Səhəti ilə bağlı hər şey qaydasında olduğunu deyən Zakir Mirzəyev öz arzularından da danışdı. Onun sözlərinə görə uğurlu fəaliyyətində qazandığı ən böyük mükafat milli lider Heydər Əliyevin ona göstərdiyi böyük diqqəti və xalqın sevgisidir. Ulu öndərimiz Heydər Əliyev mənə Respublikanın əməkdar artisti fəxri adını vermişdim. İndi 17 idi, mən o adı yələ adına yaşayıram. Sonra bir iki dəfə məktubu öndərmişik. Məktubun cavabı gəlir Mədəniyyət Nazirindən. Cavabı oradan gəlir. Deyir ki, bu məsələyə baxacaqdır. Məni Allahın köməyini, Allahın mənə bəxş etdiyi bu sənəti xalq sevib. Hansı ölkələrə gelmişəm, bütün zal durub ayaq üstə mənə əl çalırlar. Zəkmən, öz səhətiniz necədir? Necə deyirəm, Allahımdan çox razıyam. Allah talı mənə çox gözəl can sağlığı verəyim. Can sağlığımdan daha heç bir xəstəliyim dadım. Yox, şükür Allaha. Özümü yaxşı iş edirəm. Həlbəttə ki, insan, gündə insan 10 kilometr gəzməlidir. 10-15 piyada ayaqla. Və indi elə bir vəziyyət yaranıb ki, mən özüm hətta sid qürəyində deyirəm ki, evdə qal mütləq lazımdır. Nə üçün ki, bu xəstəlik Allahın köməklə hamımızın üzündən, hamımızdan yox olub geçdim. Söhbətimizi yekunlaşdırandan sonra isə sənətkar qarmonunu götürərək ifaya başladı. Həm bizi, həm də sizi, Həyat Gözəldir verilişinin tamaşaçılarını sevindirmək istədi.
Bəlkə də bu görüş, bu ifa hər birimizin yaddaşında əbədi qalacaq və zaman keçdikcə xoş xatirəyə çevriləcək. Mərhum xalq artisti Rafael Dadaşovun ölümündən öncə bizə verdiyi özəl müsahibəsi. Bir müddət əvvəl dünyasını dəyişən xalq artisti, sevimli aktyor Rafael Dadaşov son müsahibələrdən birini bizə Həyat Gözəldir verilişinə verib. Müsahibəyə keçməzdən öncə istərdik unudulmaz aktyorun yaradıcılıq fəaliyyətinə nəzər getirib vacib məqamları vurğulayaq. Xalq artisti, Azərbaycan teatr və kinosunun Alen Dolonu kimi tanınan Rafael Dadaşov fəaliyyətinə 1976-cı ildə Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında başlayıb. Müxtəlif xarakterli yadda qalan dramatik və tipik obrazları yaradan aktyor qısa müddət ərzində tamaşaçıların böyük sevgisini və rəğbətini qazanıb. Teatrdan savay Rafael Dadaşov televiziya və kino sahəsində də uğurlu rollarla yadda qalıb. Rafael Dadaşov qazandığı uğurlara və səmərəli fəaliyyətinə görə 1987-ci ildə Azərbaycanın əməkdar artisti, 2006-cı ildə xalq artisti fəxri adlarına, 2019-cu ildə isə şöhrət ordeninə layiq görülüb. Mənim üçün, mən demişim ki, mən fəxriyəm ki, mən aktor nəslindənəm. Mənim nənəm də Xəlcə xanım, mənim anam da Sofiya xanım. Biz bunlar sənət fədailəri olublar. Naxçıvan teatrını yaşadıblar uzun illər. Özellikle Naxçıvan Teatrı'nın, ben demezdim intibatı önünde, lah belə, düşkün formada onları yaşadıblar, səhnəni atmayıblar, aylarla əziyyət çekiblər, maaş almayıblar, borca yaşayıblar, ama sənət fədailəri. Ona göre de ben həmişə fəxr edirəm ki, ben mesela bugünkü gündə anamın səviyyəsi, düzdür, nənəm o səviyyə çatmadı. Yani şöhrət ordeni ya başka bir şey, prezident de qayıtı. Ama benim anam hem şöhrət ordeni oldu, həm prezident təqayüçüsüydü, həm də ki, xalq artistiydi. Mən çox sevinirim ki, bu gün mən, yerim mən də xalq artistiyəm, mən də prezident təqayüçüsüyəm, mən də şöhrət ordeniyəm. Yəni, anamın yolunu, atam da Məlik Dadaşov, Allah rəhmət eləsin. Da o, yazılmaz bir sənətkarıdır. Yazılmaz, yəni o ispata ehtiyac duyulmur ona, sənətkar kimi. Bizim nəslimizdə bir altı xalq artistiyəm. Yəni, bu qaçsam, bura, məsələn, məni də və mənim qardaşım Naxçıvanda indi xalq artistidir o şəhər. Bir də ki, mənim bacım, həm qızım, brilyant. Maşallah, bir nəsildə nə qədər xalq artisti var. Yəni, bu belədir. Mən anamın yolunu və atamın yolunu, mən həmişə birisində demişəm. Demişəm ki, bu pavondur. Valla bu pavondur. Bunu mən layiqincə daşıya bilsəm, mən bu sənətdə varam. Əgər mən bunu daşıya bilmirəmsə, mən bu sənətdən gedərəm. Görünür ki, mən daşıya bilirəm ki, atam, anam fəxrlə yaşayırlar. Əfsanəvi aktyor müsahibə zamanı arzularından və həyatında baş verən unudulmaz hadisələrdən də danışıb. Mənim həmişə arzum olub, amma müəyyən bir səviyyədə, gənc illərimdə yox. Təxmini deyərdim sizə də hansı illəri. Mən 91-92-ci illərdim. Artıq mənim 45-46 yaşım vardı. Mən bilirəm ki, bizim ulu öndərimiz o yaşda dövlət başçısı oldu. Sözüm nəyə gətirir? Mən onda arzuladım ki, belə bir əsər yaransın, mən o obrazı oynayayım. Mənim, yəni bu şəxs, bu səviyyədə, bu dahilidə olan insanın səhnədə yaşadım. Oynayayım, bu mənim şah arzumdur. Çox təəssüflər olsun ki, dramaturgiyada belə bir əsər yaranmadı, gəlmədi meydana. Amma mən yenə də dedim ki, hələ təkrar edə, illər keçir, dedim ki, kaş belə bir əsər yaranaydı, mən o kişinin, o rəhmətliyin, o öndərimizin obrazını səhnədə oynayaydım. Qeyd edək ki, Rafael Dadaşov 74 yaşında xərçəng xəstəliyindən dünyasını dəyişib. İllər keçsə də onun ifa etdiyi bənzərsiz obrazlar qalereyası sənətsevərlərin qəlbində, milyonlarla tamaşaçıların yaddaşında, o cümlədən teatrımızın, kinomuzun tarixində əbədi olaraq qalacaq.